Zaporojye vilayetinde işgalçılar öz mövqelerine artilleriya zərbəsi indirib. Bu barədə Zaporojye vilayet administrasiyasının Telegram kanalında məlumat yayılıb. Məlumata görə işgalçı Rus ordusunun reaktiv artilleriya bölmelerinden biri Ukrayna ərazisində hərbi əməliyyata qarşı çıxıb və bu səbəbdən öz mövqelerini ateşe tutub. Nəticədə bir Rus hərbiçi məhv edilib, ikisi yaralanıb. Zərbə nəticəsində silah-sursat anbarı da sıradan çıxarılıb.